Matcha yaşıl çayı yaşlı insanlarda yuxu gətirir və sosial fəaliyyəti yaxşılaşdırır. Bu bitki çayı psixi narahatlıqları olan adamların sinirlərini sakitləşdirir. Yaponiyalı tədqiqatçılar matcha yaşıl çayının xüsusiyyətlərinin beynin kognitiv funksiyasına fayda verə biləcəyini öyrənmək üçün araşdırma aparıb. Lakin tədqiqat gözlənilən nəticələr verməyib. Çünki bu çayı qəbul edən iştirakçılar yaddaşda və digər kognitiv funksiyalarında heç bir irəliləyiş müşahidə olunmayıb. Kognitiv geriləməsi olan yaşlılarda isə matcha çayını qəbul etdikdə sosial fəaliyyətlərinin və yuxunun yaxşılaşması aşkar edilib. Araşdırmaya 60-85 yaş arası 99 iştirakçı cəlb edilib və 12 ay ərzində izlənilib. Tədqiqatın nəticələri Plus One-da dərc edilib. Qeyd edək ki, matcha çayı Çində yetişdirilmiş və emal edilmiş yaşıl çay yarpaqlarının üyüdülmüş tozudur. C və E vitaminləri, maqneziyum və kalium da daxil olmaqla vitamin və minerallarla zəngindir.